Qarabağa büyük qayıdış. Böyük bir quruculuq işləri gedir. Biz dedik ki, hamıya göstərək orada nə baş verir. Qarabağda büyük layihələr. Böyük bir sənaye parkı, möhtərəm prezidentimiz onun təməlini qoydu. Ağlı kənd, ağlı şəhərlər konsepsiyasını 100% icra edəcək. Görəcək büyük işlər. Müasir bir şəhər salınacaq, 100 minli şəhər. Və velosiped yollarının orada nəzərdə tutulması. Elin sözündə danışılacaq. Əvvəlkindən daha yüksək keyfiyyətli həyat şəraitinə malik olacaqlar. Şuşada və yaxud Kəlbəcərdə evimin olmağını istəyirəm. Yeni vaxtda, saat 13:40-da. Sponsorlar: Min Bərəkət, Halal Neymət, Z-Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.